Mərkəzi Gömrük Hospitalında Azərbaycanda ilk dəfə dünyada nadir sayılan cərrahi əməliyyat gerçəkləşdirilib. Unikal əməliyyat 5 yaşlı uşaq üzərində aparılıb. Uğurlu keçən əməliyyatın təfərrüatları ilə bağlı başda mətbuat konfransından Nərmin danışacaq. Bugünkü xəstəmiz uşaqdır, donoru onun əmsi olacaq. Milyonda bir olan bir xəstəlikdir, nadir xəstəlikdir. Yalnız Türkiyədə dedi ki, bunun müalicəsi. Büyümüm, iki dənə evladım, oğlum donordur, nəvəm də ki, əməliyyatdadır, qara ciyər götürmə. Bu mənim iki dəfə ağır həyəcandır, dəhşətdir mənim üçün. 5 yaşlı Qüdrətin doğmalarını bu qədər həyəcanlandıran səbəb heç də əbəs deyil. Uşaqda bir müddət öncə az yaşlılarda çox nadir görülən irsi hiperlidemiya xəstəliyi aşkarlanıb. Ən dəhşətlisi isə odur ki, uşağın kiçik bacısı bir müddət öncə bu xəstəlikdən dolayı qəfildən dünyasını dəyişib. Qaraciyərdə müşahidə edilən hiperlidemiya şəxsin ürəyində də ciddi problemlər yaradır. Adətən belə xəstəliyi olan uşaqlar kəskin miokard infarktı keçirir və normalda maksimum 11-12 yaşına qədər həyatda qala bilir. Amma 5 yaşlı oğlana bacısının taleyini yaşamasına imkan verilməyib. Azərbaycan səhiyyəsinin uğuru oldu ki, bu nadir olunan 2 əməliyyat, yəni körpü uşaqda olan aorta koronar şuntlama əməliyyatı, beating heart deyilən işləyən ürəkdə və qaraciyər transplantasiyası müştərək olaraq bir gündə bir uşaqda tam düzəltmə əməliyyatı tətbiq olundu. Belə bir, buna bənzər əməliyyatlar fərqli cür olub, körpü uşaqda aorta koronar şuntlama əməliyyatı və qaraciyər transplantasiyası əməliyyatı müştərək olaraq gördüyümüz qədərlə dünyada ilkdir. Əməliyyatdan öncə xəstənin ürək damarlarında 90%-ə qədər darlıq aşkarlanıb. Bu demək idi ki, xəstə hər an dünyasını dəyişə bilərdi. Eyni zamanda qaraciyər köçürməsi zamanı da xəstənin həyatı üçün təhlükə vardı. Lakin 13 saatdan artıq davam edən əməliyyatdan sonra xəstə həyata qaytarılır. Əməliyyatdan əvvəlki xəstənin qandakı yağlarının miqdarı 771 olan rəqəm əməliyyatın 4-cü günündə 90-a artıq normal dəyərlərə düşdü. Bu demək ki, xəstənin gələcək həyatında qaraciyər dəyişdirdə görə damarların zədələnmə ehtimalı da yoxa bərabərdir. Dəyərli həkimlərindən çox razıyam. Əllərinə qüvvət, beyinlərinə zədim versin. Əla dostum. Nərmin Kərim, Tural Fətullayev, ARB xəbər.